Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq. Anası Qasımova Gülər. Mən 9 aydır müraciət edirəm YouTube kanalı vasitəsilə. Bütün kanallarda müraciət edirəm ki, yəni 3 dənə gələcəyin əskərini böyüdürəm. Yəni bunlara görə mənə dövlət tərəfindən heç olmasa köməkli olunsun. Allah razı olsun Sahil Babayevdən, Sosial Müdafiə Naziri. 5 aydır bizə ünvanlı sosial yardım yazılıbdır, 234 manat. Amma 234 manatı mən kirayə verirəm. Mən onunla heç cürə 4 uşağımı, 3 oğlan, 1 qızımı böyüdə bilmirəm. Buradan səslənirəm sizə, Mehriban xanım, hörmətli prezidentimiz. Xahiş edirəm, mənim vəziyyətim çox ağzınacaqlıdır. Mənim uşaqlarımı böyütməyimə görə mənə köməklik göstərəsiniz. Məni bir sığınacaqla da olsa təmin eləyəsiniz. Vitaminsizlikdən uşağımı həkimə də aparılan başına tükü tökülür. Heç cürə, həkimlər deyir ki, bu uşaqlar vitamin qəbul eləməlidir. Ay ərzində yaxşı qidalanmalıdır. Uşaqlarda boy artımından, inkişafdan geridə qalıblar. Həddən artıq çox acınacaqlı vəziyyətdə yaşayırıq, Cərab Prezident. Sizdən xahiş edirəm, mənim uşaqlarıma gələcəyin 3 evladını böyüdürəm. 3 həmdirlər, 3-ü də 1 ildə gedib vətəni qoruyacaqlar. Sizdən xahiş edirəm, mən uşaqlarımı doğru düzgün böyütməyimə görə mənə köməkli eləyəsiniz. Hara gedirəm, inanın ki, bütün dövlət orqanlarında icra hakimiyyətinə prezident aparatından zəhv vurub deyiblər ki, o qadını başınızdan eləyin, çıxsın, getsin. Süleyman adlı bir şəxs zəng eləyib deyibdir icra hakimiyyətinə. Mən bilmirəm o Süleyman müəllim kimdir. Dedilər, Süleyman müəllim zəng eləyib deyib ki, səlahiyyətli bir insandır prezident aparatında. O qadını başınızdan eləyin, çıxsın, getsin. Mən buradan bildirmək istəyirəm ki, bizim cənab prezidentimiz deyib ki, xalqla vicdanlı davranın. Budur sizin vicdanınız. Necə yəni başınızdan eləyin, getsin. Bəs mən bu uşaqlara necə baxım, necə saxlayım? Mən 234 manata kirayə verirəm. Bəs mənim uşaqlarım məndən qida istəyir, körpədirlər. 3 yaşında uşaqdırlar. Mən onları necə qidalandırım? Necə yedizdirim? Baxın şəraitimə. Bu cür şəraitdə uşaq saxlayıram. Bu cür vəziyyətdə uşaq saxlayıram. Kifin, suyun, nəmişliyin içində. İnanın Allaha, uşaqların bütün xəstəlik tapıbdır böyrəkləri zadı. Bax, bu cür nəmişliyin içində bu uşaqlar böyüyürlər. Bunlardan nə gələcəyə xeyirli evlad olacaq, suyun nəmişliyin içində. Belə olmaz axı. Xahiş edirəm, cənab prezident. Sizdən artıq dərəcədə xahiş edirəm. Mənim evladlarıma yaxşı böyüməsi üçün, vətənə layiqli evlad, əskər olmağı üçün bizə köməkli eləyəsiniz.